Deməli 12 mart buraxılış imtahanı düşən suallardan biri bu formada olub ki 3 üstü x kvadratı çıxılsın 2x bərabər 17 tənliyinin kiçik kökünü tapın. Əslində çətin bir şey yoxdur. Burda yazıram, baxın, 3 üstü x kvadratı çıxsın 2x necə var kök üstündə bərabərdir. Bu 27-ni mən necə yaza bilərəm? 3 üstü 3 kimi yaza bilərəm. Çünki istəyirəm ki, əsasları eyni olsun. İkisinin də əsas 3-dür. X-in də əsas 3-dürsə, bunlar bərabər olsun deyə bu 3-dür. Üç 3-dürsə, bu əslində bu də əslində 3 üstü 3 olmalıdır da bərabər olsunlar. Köklər eyni olsunlar. Deməli bu bunun üstü, yəni x kvadratı - 2x 3-ə bərabər olmalıdır. Burda yazıram, x kvadratı - 2x bərabər olmalıdır 3-ə. Burdan da x kvadratı - 2x Müsbət 3 də bərabərini sağından soluna atıram. x² - 3k = 0. Olur kvadrat tənlik kimiisdir. Bunu diskriminantla da həll edə bilərəm, amma Vieta teoremi ilə rahat şəkildə görürsüz ki, bu tənliyin kökləri nədir? Müsbət 3-nə mənfi 1-dir. Çünki 3-ü mənfi 1-ə vuranda bax görsən də mənfi 3-ü üçü verir. 3-nə mənfi 1-i toplayanda müsbət 2 eləyir və əks işarə ilə buraya yazılır, yəni mənfi 2. Deməli kökləri ödəyir mənim tənliyimi. Və məndən nə soruşmuşdular? Ən kiçik kökünü tapın. İndi 3-nə mənfi 1-in arasından hansı daha kiçik? Təbii ki, mənfi 1 cavab olacaq. Mənfi Keçti növbəti suala. Deməli belə bir sual olub ki, ilin əvvəlində əhalinin sayı 40 min olub. İlin sonunda isə əhalinin sayı artaraq olub 42400. Bir-bir ilə nəcə faiz artım olub? Bir ilə nəcə faiz artım olub? Açık-aşkar Aşıq görürsüz ki, 40 mindən 42400-ə adam sayı artıb. Yəni 42400-dən 40 mini çıxanda görsür ki, 2400 nəfər artıb. 2400 nəfər artıb. Amma bizdən soruş ki, neçə faiz artıb, nəfər lazımdır? Bunun üçün də nə etməli lazımdır? Sadəcə olaraq tənasıb qurmaq lazımdır. Yəni ilin əvvəlində əhalinin sayı 40 min idisə, 40 min idisə biz buna 100% deyə bilərik də. Yəni 100%lik sayı bu idi, 100%. Nə oldu? 2400 artıb, 2400 artıb. 40 min 100%dirsə, 2400 bu 40 minin nəcə faizidir? X faizidir? Və salam. Bu x-i tapmaq üçün nə edirdik? Çarpaz o vurdu iki dən məlum ədədi bir-birinə vururduq. Yəni 2400-ü vurcuyan 100-ə və özüəm nəyə? X-in çarpazında duran ədədə. Yəni 40.000-ə. 40 Görürsünüzəm? 40.000-ə. 40.000 40 dörd dənə sıfırla burdakı 2-yi 24-dən sıfır gedir. 24-nə də 4 ixtisar gedir. Burada 6 qalır. Zab olur 6%. Faiz. Deməli 6% artım olub. Deməli belə bir sual olub ki, silindrin oturacağının diametri 16 santimetr, hündürlüyü 8 santimetr olarsa bu silindrin həcmini tapın. V = sualdır. Əslində çətin bir şey yoxdur çünki silindrin həcmini tapmaq üçün nə edirik? Oturacağın sahəsini hündürliyə vururuq. Yəni oturacağı çevre, e, dairə formasında olduğu üçün pi r kvadratını, pi r kvadratı dairənin sahəsi vururuq hündürliyə h-a. Bizim hündürliyimiz var əlimizdə, pi ons da pi-dir, r lazımdı bizə. Burdan Diametr 16dısə radiusunda diametrinin yarısına bərabər olduğunu bilirik. Yəni radius nədir? Diametrinin yarısına bərabər. Bərabərdir 8. Bunu şəkildə də göstərdim. Baxın, bax bu diametri veriblər bizə 16. Düzdür? Onda radius nədir? 8dir də. 8, 8 iki dənə radius bir dənə diametr əmələ gətirir. Özsən bunu da həcmi tapmaq üçün V bərabərdir pi vurulsun radius artıq 8 tapmışam. 8-in kvadratı vurulsun hündürlük də 8 verib özü mənə. Bax burada h bərabərdir 8 vurulsun 8. 64 vur 8 nə verir? 512 p. Və cavab nə oldu? 512 p. Daima orada əgər özləyə deyilsə ki, p-ni yerinə təxminən 3 yazın, 512-ni 3-ə vuracaqsınız. Yox, elə bir şey yazmıb olsa, hələ cavab 512 p kimi qalır. Keçdik növbəti suala. Deməli görürsüz, belə bir şəkil verilib və AD bərabərdir sual. Yəni AD məsafəsini, bax bu AD parçasının uzunluğunu soruşur. Vəssal. Bu AD parçasının uzunluğunu tapmaq üçün də baxın burdan C-dən, qopub silim. C-dən D-yə qədər məsafə əslində məlumdur özləri deyiblər ki 12-dir. Mən bir dənə bu AC məsafəsini hansı ki x demişik, yə bunu tapsam 5-dir. Bunu tapsam üstünə 12-nin gələcəm bütöv AD parçasının uzunluğunu tapmış olacağam. Düzdürmü? İndi bunu necə tapa bilərik? Bu tip sual 5 mart buraxılış imtahanında düşmüşdü. Baxın, A nöqtəsindən görürsüz bir dənə toxunan çəkilib bu çevrəyə, bir dənə də kəsən. Həm toxunan, həm kəsən vasitə biz nə dedik? Toxunanın kvadratı, yəni bu 8-in kvadratı bərabər olurdu. AC yəni burdan qura olan məsafə və bütöv məsafə və vurulsun A-dır. Yəni AC vurulsun bütöv A-dır. AC-nin də x olduğunu var, burdan qura olan məsafənin yəni x olduğunu artıq bilirik, bura yazmışıq x x vurulsun A-də də bütövlük nə olacaq? x var burdan bura gəlir x də axı. Bu da burdan bura qədər 12-dir. x^12. Yəni A-də bütövlükdə x^12-dir. Yəni x vurulsun x^12. Buradan da 8-in kvadratı edir 64 = x x vuranda olur x kvadratı + x-i 12-yə vuranda olur 12x. Müsbət 64-ü də çıx 64 kimi bura atsaq o olacaq x kvadratı + 12x - 64 = 0. Bunu diskriminantla da həll edə bilərsiz, amma hələ video çərçivəsində baxanda görürsüz ki, bunun kökləri -16 ilə 4-dür. -16-nın 4-ə vuranda -64 edir, -16-nın 4-ə toplananda -12 edir və x işarəsinə bura müsbət 12 kimi yazılır. İndi köklərdən biri -16dirsə bu mənə lazım deyil, çünki -16 dəyər bir məsafə ölçüsü ola bilməz, düzü ölçü vahidi. -16 sm ola bilməz ki, deməli bu köklərdən müsbət 4 lazımdır bizə və x-in 4-ə bərabər olduğunu artıq tapdım. AD məsafəsi nə idi? x + 12. Yəni bu x + 12. Yəni 4 + 12 = 16. AD məsafəsi də tapıldı. Keçdik növbəti suala. Sual belə olub ki, loqaritma 2 əsasdan 3 bərabərdir a olarsa, loqaritma 3 əsasdan 18-i a ilə ifadə edim. Sualə baxanda görürəm ki, elə bunun əsası 3-ləndir. Amma bizə verilən əsası 2-nədir. Düşünürəm ki, mən bunun əsasını 3 şəklində necə sala bilərəm? Yadıma düşür ki, mən bunun yerini dəyişə bilərəm. Yəni loqaritma 2 əsasdan 3-ü mən belə yaza bilərəm. 1 bölünsün loqarifma 3 əsasdan 2. Buna yerini dəyişəndə onu 1 böl kimi yazmalıyam avtomatik. Bərabərdir a-ya. A-nın da məxrəcinə 1 deyə bilərik, çünki A bölünsün 1 A verir və buradan tənasüblə görürəm ki, loqaritma 3 əsasdan 2 nəyə bərabər olur? Loqaritma 3 əsasdan 2 bərabər olur çarpaz olanda 1 vursun 1 eləyir 1 bölünsün A. Yəni ki 1 bölünsün A-ya bərabərdir. Bunu tapdım. İndi gəlirəm bizdən soruşlanı biraz sadələşdirirəm. Loqaritma 3 əsasdan 18-i yazıram belə. Loqaritma 3 əsasdan 2 vur 9 18 2 * 9 hələ 18 edir də, düzdürmü? Düzdür. Və bunu da bilirik ki, biz bunu bu formada yaza bilərik. Logarifma 3 əsasdan 2 + logarifma 3 əsasdan 9. Çünki belə olanda əsaslar eyni olanda toplanan şəklində olanda əsas necə var qalır və bunlar bir-birinə vurur. 2-nə vur 9 bir-birinə vurulur, hələ olur 18. Bu formada yaza bilərik. Bu formada yazıldıqdan sonra da logarifma 3 əsasdan 2 + bunun cavabını artıq tapa bilərəm. Çünki logarifma 3 əsasdan 9 Neçəsinin kvadratı 9, daha doğrusu 3-ün üstü nə isə 9 edir. 3 üstü nə isə 9 edir. 3 üstü 2. Yəni 3-ün kvadratı 9u verir. Deməli bunun cavabı nə olacaq? 2. Logarifm 3-əsindən 9-un cavabı olacaq 2, çünki 3-ün kvadratı, yəni 3 üstü 2 9u verir. Və salam. Bununla qayıb 3-əsindən 2-ni, baxın, burada demişdi axı 1/a-ya bərabərdir. 1/a-nı əvəz edəcəm, olacaq 1/a üstə gəl 2. Bu cür də ola bilər cavab və ya biraz da sadələşdirib belə də edə bilərlər. Eee, bunlar üçün 2-ni məxrəcinə 1 deyirəm, ortaq məxrəc a götürərəm. Bunda tamam alıcı vurğu A olar, çünki məxrəc üzrətə A-ya vurmadan ki bunda məxrəc A olsun. Sürət 1 üstəgəl budakı 2A. 1 üstəgəl 2A böl A. Bu formada da verə bilərlər və ya 1 böl A üstəgəl 2 kimi də verə bilərlər. Keçdik növbəti suala. Bu sual da olub trigonometrik tənlik çox sadə formasıdır. Qorxmayın, baxın. 2 cosinus 2x üstəgəl cosinus 50 dərəcə bərabərdir sinus 40 dərəcəni yani mən sinus müətcəldə 90 - 50 yaza bilərəm çünki 90 - 50 elə 40-ı verir də yaza bilərəm tezdən köçürürəm tənliyi bu tərəfə sadəcə köçürəm bərabərdir sinus 90 - alfa olanda nə olurdu sinus sıfırlanır olurdu cosinus alfa yəni cosinus 50 dərəcə düzdürmü düzdür çünki özü müsbət olur çünki birinci rübdədir 90 - alfa birinci rübə düşür Bu zaman da görürəm ki, kosinus 50-dən kosinus bu kosinus 50-ni o yüzə çıx kosinus 50-ni çıxsam, bunlar bir-birindən çıxılacaq, sıfır qalacaq. 2 cosinus 2x bərabər olacaq 0-a. Burada kosinus 2x bərabər olacaq 0-a. 2-yə bölürəm, belə 0-a. Mən də bilirəm ki, kosinus 0-ı nə vaxt alır? Yəni 2x bərabərdir kosinus 0-a nə vaxt alır? 90 dərəcədə, yəni pi bölü 2 + pk-da. Çünki hər 180 dərəcədən bir 0-a bərabər olur. Üstündə pk gəlir. İndi x-i tapmaq üçün hər iki tərəfi 2-yə böləm, 2x 2-yə böləndə x qalır. Pi bölü 2-ni 2- P/4, PK-nı 2-yə böləndə hələ PK/2. Bu da oldu tənliyimizin həlli. Deməli, suallardan biri kompleks ədədlərlə aid bir sual olub. Deməli, Z1 = -1 + 2i, Z2 = 1 + i / 1 - i və deyək ki, Z = 2 * Z1 - 7 * Z2 + 6 modulunu tapın. Başlayaq həllimizə. 1-ci verilən, yəni ki, -1 + 2i normal formadadır. Bir dənə bunu da normal bir formaya salaq. Bunun üçün nə edə bilərəm? baxıram ki məxrəc və sürəti hər ikisini 1+i-yə vura bilərəm. Baxın nə baş verəcək. Hər ikisini 1+i-yə vuracağam. 1-i-ni qoyazım da burada. Dəqiqə. Baxın bunu da vururam 1+i-yə. Aşağıdakını da vururam, götürəcəyəm bunu 1+i-yə. Məxrəc və sürəti eyni dədə vura bilərik, bunu bilirsiniz artıq. 1-i-ni 1+i-yə vuranda nə olur? 1 - i kvadratı a - b kvadratı a - b vur a + b demək müxtəsar vurma düsturundan bilirsiniz. Bu da 1 + i-nin kvadratı deməkdir. 1 + i-nin kvadratı necə olur? 1-ci həddin kvadratı, yəni 1, üstəgəl 1-ci ilə 2-cinin hasili, yəni 1 vur i edir i və onun 2-qatdır. Yəni ki olur 2i üstəgələ 2-ci həddin kvadratı, yəni i-nin kvadratı. Bunu da bucura yazdım. Bərabərdir. Burda nə alınır? i-nin kvadratı bizə həmişə -1-i verir. i-nin kvadratı nəyə verir kompleks ədədlərdə? -1-i. Onda burada nə alınır? 1 - (-1). Düzdürmü? Yuxarıda alınır 1^2i^ nə? i-nin kvadratı, i-nin kvadratı nədir? -1. Və burdan da görək 1 - (-1) bu çıxmalar üst-üstə gəlir, olur üstə gəlir. Yəni olur 1^1 məxrəcdə olur 2. Burada müsbət 1 ilə -1 islah gedir, görürsüz? Boş 2i qalır. 2i-ni də 2-yə böləndə 2-lər ixtisar gedir, burada qalır boş i. Deməli z2 adətən bir i-yə bərabər imiş, z1 də buna. İndi burada dilənləri yerinə qoyuruq. Baxın, 2 * z1, yəni ki 2 * (z1) nə deyim? -1 + 2i yazdım bura. - 7 * z2. z2 də ki boş i idi də adətən. Bu da olur 7i + 6-da kösürtdü. Və salam. İndi bunu biraz sadələşdirək. 2-ni -1-ə vurduqda olacaq -2, + 2-ni 2-yə, 2i-yə vurduqda olacaq 4i çıxılsın 7i üstə gəl 6-da köçürtdüm necə var. Burda i-ləri 1-ci e, qruplaşdırım. 4i-dən 7-ni çıxsa nəsu olur? 4-7 nəcə eləyir? -3, yəni -3i -2-nə müsbət altında qruplaşdırırsam, yəni bunları toplasam müsbət 6-dan -2 çıxılır, daha da həruz 6-dan 2 çıxılır, cavab olur müsbət 4. Düzdümü? Düzdür. İndi deyir, bizə modulunu tap. Bunu sadələşdirdim. Modulunu tapmaq üçün biz bildik ki, ai a*i üstə gəl b formasında olan da kompleks ədəd Modulu tahmah suneyi neydi? Burada yazdım. Kök altında yazdım. Göresiz burada yazdım. Kök altında A'nın kıvatı üstte gel B'nin kıvatı şeklinde modulu tapılırdı. A kıvatı üstte gel B kıvatı kimi. Şimdi burada va i var. A'nın yerinde menfi 3 var. B'nin yerinde müsbet 4 var. Onda ne diyeceğim? Kök altında menfi 3'ün kıvadratı üstte gel 4'ün kıvadratı. Menfi 3'ün kıvatı 51. 9. 4'ün kıvatı 16. 9'e gel 16'e 25. Kök altında 25'ten de neyse çıkır? Hamuz biliriz ki beş çıxır. Vəssal bu 5, 5, 5 diabelə həqiqətəseliqə yazın. Deməli, bərabər tərəfli üçbucaqda medianların kəsişmə nöqtəsindən tərəfə qədər məsafə 4 sm olarsa, sahəni tapın. Yəni üçbucağın sahəsini tapın. Gəlin başlayaq. Bərabər tərəfli üçbucaq çəkək. Bərabər tərəfli üçbucaq nə idi? Bütün tərəfləri bir-birinə bərabər olurdu. Və çox uzatmayım deyə bərabər tərəfli üçbucaqda biz bilirdik ki, hündürlük median vətən bölən bir-birinə bərabər olurdu və düsturu necə idi? A vur kök altında 3 bölünsün 2. Bu düsturu əzbərlə bilməlisiniz. Sahəsi necə idi? Sahə tapmaq üçün düstur buydu A kvadrat vur kök altında 3 bölünsün 4. İndi gəlirik bura. Deyək ki, medianların kəsişmə nöqtəsi. Medianların kəsişmə nöqtəsi bax çəkdim. Medianların kəsişmə nöqtəsi hətənə yazılara düşür. Medianlar fərqi yoxdur. Bərabərtərəfli üçbucaqlı olsun, adi üçbucaqlı olsun, fərqi yoxdur. Mediyanlar kəsişmə nöqtəsində 1-ə 2 nisbətində bölünürlər. Yəni bura 2x-dirsə, bura 1x-dir. Yəni bu nöqtədən bura qədər məsafə 1x-dirsə, burdan bura qədər məsafə təpə nöqtəsə qədər məsafə 2x-dir. İndi bu bizə deyir ki, mediyanların kəsişmə tərəfə qədər məsafə 4-dür. Bax bu kəsişmə nöqtəsindən tərəfə qədər məsafə 4-dür. Yəni x 4-ə bərabərdir. Onda bu nəyə bərabərdir? 2 * x-a, yəni ki 2 * 4-ə. Deməli bura 4-dürsə, bura da 2 * 4-dür. Yəni ki 8-dir. Bax bu tərəfni yazdım. Bura 4-dürsə, özü deyib burdan bura qədər məsafə 4-dürsə, bu nəcisdir? 2 * 4, yəni 8-dir. 4 8, ümumi medianın uzunluğu nəcis oldu? 12 oldu. Tapdım ki, medianın uzunluğu 12-dir. Və bütün medianlar o da bir-birinə bərabərdir. Hər biri 12-dir. Və mən bilirəm ki, bərabər tərəfdəki üçbucaqda medianı a * kök altında 3 / 2 ilə tapılır. Yəni tərəfi kök altında 3-ə vurub 2-yə bölürlər. Bu zamanda əgər cavab bərabər olacaqsa 8-ə, onda bu cür bir tənlik quraram. 8 yox, 12-yə. Düzdür? 12. 8 bura idi, 4 bura idi. Median ümüzlü 12-dir. Yəni medianı tapmaq üçün a-nı kök altında 3-ə vurub 2-yə bölməliyəm. O da 12-ni verməlidir də, çünki medianın 12 olduğunu artıq bilirəm. Mən buradan tərəfi tapa bilərəm. Buradan tərəfi tapması nə olar? a kök altında 3 == 12-ni vuran 2 x çapraz formada 24-ə. a da == 24 kök altında 3-ə böləndə cavab olacaq 8 kök altında 3. Çünki 8 kök altında 3 kök altında 3-ə vuranda 24 elə çox uzatmıram da. kök altında 3 bir də bir-birindən kökünü aparır, 3 qalıb 8-ə 3-ə vuranda 24 oldu. Deməli tərəfi 8 kök altında 3 tapdım. Qaldı bir dən sahəni tapmaq, sahə düsturunu da əzbərlə biliriksə S bərabərdir A kvadratı, yəni 8 kök 6-nın 3-ün kvadratı, 8 kök 6-nın 3-ün kvadratı vurulsun kök altında 3 bölünsün 4. Burda da 8 kök 6-nın 3 kvadratı, 8-in kvadratı 64, kök üçün kvadratı edir 3, vurulsun köküsünəcə var saxlayıram, bölünsün 4-ü yazıram bura. 64-nı 4 ixtisar edir, burda 16 qalır. 16-nı da 3-ə vuranda 48, kök 3 də yanındadır. Cavab oldu 48 kök 3. Və salam. Deməli bir də belə sāda bir sual da olub ki, AOB bucağı verilib və deyib ki, OC təm bölənini çəkilib və COB 30 dərəcədir və bucaq AOB-ni soruşur bizdən. Çox asan sualdır. Əgər bu təm böləndisə, bu tərəf 30 dərəcədirsə, digər bucaq da 30 dərəcə olmalıdır, çünki təm bölüb və AOB da nə olacaq? 2 dənə 30 birləşib də 30 burada, 30 burada. Yəni AOB bütövlükdə olacaq 60 dərəcə. Və salam. Deməli belə bir maraqlı sual da olub. Baxın, burada bu balaca kvadratları görürsüz, hər birinin tərəfi vahid qəbul olunub, yəni 1 və belə bir şəkil verilib ki, üçbucaqdır, bu bucağı alfadır, bu bucağı betadır və tanqes alfa + kosinus beta-nı tapın. İndi biz bu üçbucağa baxanda görürük ki, burdan, baxın, burdan bu üçbucaq belə ayrılsa, qırmızı xətt çəkdim. İki dənə üçbucaq yanır və hər ikisi düzbucaqlı üçbucaq olur, görürsüz? Yəni bunlar kvadratdılarsa, bu balaca-balaca kvadratlarsa, burda nə olur? düz buzağım elə gəlir və düz buzağlı üst buzağa yanır. Bir dən sol tərəfdə, bir dən sağ tərəfdə. İndi mən bu düz buzağlı üst buzağa bax içini qırmızıladım. Baxanda buradan tangens alfa tapmaq mənim üçün çətin Çünki tangens alfa nə idi? Qarşıdakı katetin ona bitişik katetə nisbəti. Qarşıdakı katet nə 3 dənə damadı. Yəni ki, hər er damad bir vahid olduğu üçün qarşıdakı katet olur 3 bölünsün nə? Bu alfaya bitişik katetin uzunluğu. Bu bitişik katetin uzunluğu görəndə ki, 3 dənə damadı. Yəni 3-dür. 3 üç Tangens alfanı tapdım. əsə bavr oldu 3 bölünsə 3 elə 1. Bu tangens alfa-nın qiymətidir. Keçdik kosinus beta-nı tapmağa. Kosinus beta üçün də bax bu üçbucağı vaxtsın, bu düzbucağı üç üçbucağa. Bilirəm ki kosinus beta, yəni kosus tapanı necə tapırdıq? Ona bitişik katetin, bitişik katetin hipotenuzuna nisbətini. İndi mən buna bitişik kateti görürəm, 2 damad, yəni 2-dir. Digər kateti görürəm, bax görürsüz 3 damadıdır. Amma hipotenuzunu bilmirəm. Hipotenuzunu bilmədiyimizdə Pifaqor teoremini ilə bir də hipotenuzu tapaq birinci. Buradan hipotenuz nəyə bərabər olacaq? Kök altında 2-nin kvadratı + 3-ün kvadratı. Yəni katetlərin kvadratları cəmi. Burada 4 + 9 edir 13. Hipotenuzu kök altında 13 tapdım. Deməli bu kök altında 13. İndi mən buradan kosinus beta da tapa bilərəm. Tezdən deyirəm. Kosinus beta nə idi? Ona bitişik katetini, yəni 2-nin hipotenuza, yəni kök altında 13-ə nisbəti. 2 böl kök altında 13. Və salam tangens alfa ni 1 tapmışdım, kosinus beta da 2 böl bu, kök altında 13. Kök altında 13 tapmışam və bunların cəmini soruşur məndən. Onda birisi 1-dirsə, o biri də 2 böl kök altında 13-düsə, bunları topluyuruq, bərabərdir. Hər ikisi üçün ortaq məxrəc kök altında 13-ü götürürəm. Yəni mən biri istəsəm belə yaza bilərəm də kök altında 13 bölünsün kök altında 13 kimi. Məxrəclər eyni olduğu üçün kök altında 13 necə var qalıb, sürətlər isə toplanır. Kök altında 13 üstə gəl, 2 bölük kök altı 13. Cavabı belə də verə bilərlər və ya irrasionallıqdan məxrəci azı deyirlər və məxrəc və sürət kök altı 13-ə vuralar. Məxrəcə yazarlar 13, sürətə yazarlar 13 üstə 2-nin kökü altında 13. Bildiniz də bu da hardan əmələ gəldi? Məxrəci də vurdum kök altında 13-ə, 2 dənə kök altında 13 boş 13 verdi. Sürətə vurdum kök altında 13-ə. Kök altında 13 kök altında 13-ə vuran da 13 oldu. Kök altında 13-ü 2-yə vuran da 2 kök altında 13 oldu. Yəni ya belə veriblər cavabı, ya belə onunca artıq siz bilərsiz keçdik növbəti suala. Deməli düzbucallı trapesiya verilib və deyir ki, böyük diaqonalı kök altında 41-dir. Ha yazıram bura. Kök altında 41 böyük diaqonalda. Bir böyük yan tərəf 5-dir. İki dənə yan tərəf var da, bir dənə burada, bir dənə də burada. Görürsüz, düzdür? Hansı böyük olar? Təbii ki, mail formasında olan daha böyükdür. Yəni bunları sildim, bura yazıram. Demə böyük yan tərəf budur, bura yazdım 5. Bir oturacaqların fərqi 3-dür və perimetrin tap. Oturacaqlar fərqi 3-dürsə, bura x, təbii ki, bu böyüdə, görürsüz? Bu da x+3 olar. Yəni biri o birindən 3 vahid böyükdür ki, bunların fərqi 3 olur da. Düzdürmü? İndi bir də bunu da istəyirəm, sizə bir şey göstərim. Biz buradan bir də hündürlük endirsək, hündürlük endirsək. Bura x deyəndə bura nə olur? Baxın, burada bir də düzbucaqlı yaranır, bax görürsüz? Qarşı tərəflə bərabər olmalıdır. Bura x-dirsə, bura da x olur. Və burdan bura qədər məsafə bu da x olur. Bunu aydındır sizə. Onda bura x, bura x + 3 olmaya daq ümumiyyətlikdə, bura ümumiyyətlikdə x + 3 olmaya daq olmadı axı. Deməli bura x isə, həmin o artıq 3 buradır. Yəni burdan bura qədər olan məsafə. Bunları da qeyd aparandan sonra baxıram ki, burada bir də nə bax üstünə gedirəm, düzbucaqlı, düzbucaqlı üçbucaq yaranır. Görürsüz? Ola balaca. Görürsüz burdan da, amma bu düzbucaqlıcaqdan danışıram. Və baxan kimi də görürsüz ki, bu nədir? 3 4 5 üçbucaqdır da. 3 4 5. Və salam. Bura deməli bu qırmızı xəttin uzunluğu olacaq 4. Və Pifaqor teoremini tapa bilərsiz. 5 kvadratı çıxsın 3 kvadratı, yəni 25 - 9 = 16 eləyir. Kök alt 16-dan da 4 çıxır. Çox uzadmayaq. İndi bayaq deməmişdik, burada düzbucaqlı yaranmışdı. Düzbucanın qarşı tərəfləri bir-birinə bərabər olacaq. Bura 4-dürsə, bura 4-dürsə. Deməli bura da 4-dür də, bura da 4-dür. İndi ora da yazım 4. Onda tapdım. Bir də bu x-ları da tapsam nə olacaq? Ümumilikdə bu trapesiyanın perimetrini tapmaq mənim üçün problem olmayacaq. İndi onu necə tapa bilərəm? Deyim ki, mən bayaqdan axı bu diaqonaldan, o üçbucaqlı 41-də heç istifadə edəmemişəm. Bax bu diaqonaldan. Bu diaqonalə baxanda görürəm, a, burada bir düzbucaqlı üçbucaq var. Baxın, baxın, gedirəm üstüyünə. Bir dənə bütün qırmızı deyim. Bax bu düzbucaqlı üçbucaqdan danışıram. Deyim ki, mən burdakı faqordan istifadə edə bilərəm. Çünki katetləri, bax katetlər bunlardır da. Bir katet budur, bax bu. Bütövlükdə x + 3 bir katet budur 4tdi hipotenuz kök 641tdi katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabər olmalıdır. Yəni 4-ün kvadratı 16 + x = 3-ün kvadratdan birisi x = 3-də kvadratı bərabər olmalıdır kök 41-in kvadratı, yəni ki 41-ə. Burdan da görürəm ki x = 3-ün kvadratı nəyə bərabər olur? 41-dən 16-nı çıxıram, 16-nı atıram oza 3 - 16 kimi dağ olur 25. Neçənin kvadratı 25 eləyər? 5-in və -5-in. -5, 5 bizə lazımdır çünki ölçü mənfi ola bilməz. Deməli onda x = 3.5-ə bərabər olmalı idi ki, 5-in kvadratı 25 eləyə. Çünki x = 3.5 eləməli idi ki, 5-in kvadratı 25 verilsin. x = 3.5 isə x nəyə bərabər olacaq? 5 - 3 = 2-yə. Və salam. Bu ikisi de 2 iki taptım. Bu ikisi 2 iki taptım. Ben bu da 2'di. Şimdi bu trapezyen perimetre tapması ne demek? Bütün tarafları toplamalıyım. Toplama. burada 4 diyor. Burada 2 diyor. 4 üstte gel. 2 üstte gel. Bir diğer yan taraf 5 diyor. 4 tane taraf vardı. Üstte gel. 4. taraf. Bu ne sayıdır? Bu da 5 diyor. Çünkü buradan buraya kadar x demiş. x 2 tapmış. 2. Bu da 3 diyor. 3. Ümitle bu oldu. 5 ihtimal. Bir tane de 5 gelen üstüne perimetre hazır. 5 ile 5 10. 4 ile 2 6. O da oldu 16. Ve salam. Sağda suallardan biri daha. A vektoru verilib, B vektoru verilib və deyir ki, skalyar hasillərini tapın. Vektorlar öyrənənlər üçün bilirlər ki, bu çox sadə bir sualdır. Necə tapılırdı? X1 vurulsun X2 + Y1 vurulsun Y2 + Z1 vurulsun Z2. Bu qədər sadə. Yəni ikini vuracağam 2-yə, iki üstə 1-i vuracağam 3-ə, üstə 0-ı da vuracağam -2-yə. Balon cavabı hazırdır. 2 vur 3-ə 4, 1 vur 3 = 3, 0 vur -2 = 0. Yəni 4 3 0. Toplayan bulan nə isədir? 7. İtdi. Daha bir sadə sual. 2. A və B çoxluqları üçün nA = 7, nB = 4 olarsa, nA ilə B-nin kəsişməsə ən böyük qiymətini tapın. Nə deməyidi? M nə deməyidi? Yəni A çoxluğundakı elementlərin sayı 7-dir, B çoxluğundakı elementlərin sayı 4-dür. Bunların kəsişməsindən yaranan çoxluqldakı elementlərin sayı ən çox nə ola bilərsə o yüzdən çox sadə bir sualdır. Yəni deyə bilərsiz ki, normal məntiqdə düşünəndə düşünün ki, məsələn bir dənəsi ola bilər ki, bu dördlərdən biri. Bunda da var, bunda da var. İkisi də ola bilər ki, bunda da var, bunda da var. Üçü də ola bilər ki, bunda da var, bunda da var. Dördü də ola bilər ki, bunda da var, bunda da var. Yəni kəsişmə odta ikisində də olsun. Am 4-dən ozu deyə bilməzsən axı. Məsələn 5 dənəsi deyə bilərsən, ikisində də var, yox. Çünki bunun heç 5 dənə elementi yoxdur axı yazılı. Necə 5 dənəsi bunda da var, ondu var. Yəni maksimum 4 ola bilər cavab. Bu qədər sadədir Deməli belə bir sual olub ki, 2x = 5y, 3x = 7z olarsa, x + z / z - y ifadəsinin qiymətini hesablayın. Başlayaq. Əgər 2x bərabərdirsə 5y-ə, uzatmadan deyirəm, biz bunu öyrənmişik. Belə bir ifadə veriləndə həmişə deyilir ki, x nəyə bərabərdir? Özünün yox, digər hərfin əmsalına. Yəni ki, 2-yə yox, y-nin yanındakı ədədə 5-ə. x = 5k-ya. Onda y də özünün yox digərlənin yanında ki əmsala bərabər olar ki yəni, y bərabər olur 2k-ya. Bax x-ə 5k idi, y-ə 2k idi. Gəldik indi bura. 3x = 7z. Biz də x-ə 5k demişik. Bax burada x-in yerinə 5k qoyacağıq. Yəni ki 3 vur x-in yerində olacaq 5k. 3ü 5k-ya vurduqda olacaq 15k = 7z-ə. Bunu da z nəyə bərabərdir? 15k-nı, yəni cavabı digə rivura 7-yə bölmək lazımdır z tapmaq üçün. 15k-nı bölməlik 7-yə. Vəssalam. Baxın, x-i də, y-i də, z-i də bir dəyişənlə k-nı əvəz elədik. İndi gəlib burada yerinə qoyuram. x üstə gəl z deyiblər bizə. x-i də 5k demişik. Yəni 5k üstə gəl z. z-də 15k/7 böl demişik. Bölünsün z çıxılsın y. z-də 15k/7 demişik - y y-də nə demişik? Baxın, 2k. - 2k. Bərabərdir. Eee, bunu da məxrəcinə 7-yə gətirmək üçün bu məxrəci 1 də axı əslində məxrəc və sürəti 7-yə vururam. Burada 1-i 7-yə vurduqda olur 7, 5 qanı 7-yə vurduqda olur 35 q. 7 + 35 q = 7 15 q-nı toplayanda məxrəc də eyni olacağı üçün 7 necə var qalır? 35 q-nı da 15 q-nı toplayanda olur 50 q. 35 q bildiz ardadan çıxdı, 5 q-nı 7-yə vurdum, oldu 35 q. Qəsər xəttini çəkdim yekəni, aşağıda da. Bunun da məxrəci 1 idi, bunun da məxrəci 7 olsun deyim, məxrəc və sürəti 7-yə vururam. Bu məxrəci 7 olacaq, sürəti olacaq 14 q. 15 q-dan 14 q-nı çıxanda boş k qovsor, yəni ki, bir dənə k qalacaq. Bölünsün 7-də öz yerində. Məxrəclər eyni olduğu üçün 7 necə var qalıb. İndi 50k/7 sürətdədir, bax bu. Məxrəcə də 1k/7dir. Bunu buna bölməliyəm. Nə edə bilərəm? Yəni vurmalıyam tərsinə. 7 çıxacaq yuxarı, 1k/7 idi. Bax, 1k düşəcək aşağı. 7-lər ixtisar getsək, k-lər ixtisar gedəcək. Bir dənə 50 qalacaq. Cavab olacaq 50. Yenə sadə suallardan biri, belə bir misal verib, deyir ki, hesablayın. Yetin bir şey yoxdur burada. 3 kök altında 2-ni kök altında 5-ə vururan birinci nə olur? 3. Kök altlar bir-birinə vurulur. 2 * 5 edir 10. Yəni kök altında 10. Cavab oldu 3 kök altında 10. Bunu da vurmalıyam 4 kök altında 10-a. Burada 3-ü 4-ə vuranda cavab olur 12 * kök altında 10-la da kök altında 10-u bir-birinə vuranda köklər gəl işin dəzə boş 10 qalır burada. 12 * 10 nə sayı elədi? 120. Və salam. Növbəti sual. İ sürəti məxrəcinən 3 vahid kiçik olan kəsrin. Deməli bir dənə kəsridir, kəsrlə xətt çəkim indi dən. Və nə deyir? Surəti məxrəcinən 3 vahid kiçikdir. Mən məxrəcin nə olduğunu bilirəm, bilmirəm. Məxrəcə ona görə x deyəsəm, cürət də ondan 3 vahid kiçik olduğu üçün nə olar? x - 3, yəni x-dən 3 vahid kiçik, x - 3. Kəsrin bu oldu. Deyir bu kəsrin özü ilə, yəni özünü yazmışam artıq, tərsinin cəmi, yəni bu tərsin nə olacaq? Bunun tərsinə vuratsam Məxrəci xsa, bu dəfə sürət x olacaq. Sürəti x - 3düsə məxrəci x - 3 olacaq. Yəni yerlərini dəyişdilər. Özü ilə tərsinin cəmi deyir 2.9-a bərabərdir və samt tənliyim hazır. Bu tənliyi həll edək, kəsri tapcıq. Başlayaq həllləməyə. Məxrəc x, məxrəc x - 3 ortaq məxrəcləri olacaq, alaq x * (x - 3). Onda x * (x - 3)ü x-a böləndə tamvəzi vurğu olacaq x - 3. x * (x - 3)ü x - 3-ə böləndə tamvəzi vurğu olacaq x başlayan vurmağa x, çıxışı, x, çıxışı vuranda, Həli, x - 3 x - 3-ə vuran da bu nə deyəli x - 3-ün kvadratıdır da müxtəsər vurma düsturundan artıq bunu su kimi bəzür necə açılır x kvadratı - 6x + 9 kimi üstə gəl indi x-i deksə vuran isə x kvadratı bərabərdir 2.9-a tamam. onda, onda çarpaz formada vuraq belə bunu da bura bu məxəzinə bir desək yəni 1-ə vursam nə zəvar qalacaq bunu sadələşdirək x kvadratı ilə x kvadratı olur 2x kvadratı - 6x + 9 Və bunu da 1'e vuran da ne zaman kalır ona göre ne var saxladım. 2 tam 19 da vururam buna. X vur x, x kvadrat edilir. 2 tam 19 x kvadratını vuran olur. 2 tam 19 x kvadratı çıxılsın. X vur 3 olur 3x. 2 tam 19 da ona vuran da 3x e olur. 8 tam 10'da 7x. İndi bunu bunun yanına atsaq. 2 tam 19 x kvadratını 2x kvadratını çıxan ne kalır? Sıfır e, tam 10'da 9x kvadratı. Mənfi -6x də bura müsbət 6x kimi atsaq, -8.7x-in üstünə 6x gəldiyində çıxılır bir-birindən, qalır -2.7x. Üstə gəl 9-u da digər tərəfə çıx 9 kimi atırıq. Və hamısını atdım bu izə bərabərdir 0-a. Demə bu bərabərdir 0-a daha rahat olsun deyə görürük ki, hər ikisi 0.9-a bölünür. Hamısını 0.9-a bölürəm. Burada qalır boş x kvadratı. 2.7-ni 0.9-a böləndə 3 qalır. 3x çıxılsın 9 da 0.9-a böləndə 10 qalır. Bərabərdir 0-a. E burada təbii ki, diskriminantla gedə bilərsən, amma Vieta teoremi ilə baxanda aşağı-aşağı açıq görürsən ki, burada köklər 5-lə -2-dir. Çünki 5-i -2-yə vurduqda -10-u verir. 5-lə -2-yə tolayımsıblət 3 ver və əks işarə ilə bura -3-ü yazıblar. Deməli, kök 5-lə -2-dir, mənfi bizə lazım deyil. Müsbəti qoyuruq yerinə kəsrimiz nə idi x - 3 / x idi. Yazıram bu. x - 3 / x idi. Əsas kəsrimiz bu idi. Bunun tərsi idi. X-də 5 də qoymuşamsa, bir dəqiqə sənt gəlir. Hə. X-də 5 də qoymuşamsa, bunun yerinə 5-i qoyacağam. 5 - 3 eləcək 2, məxrəcidir 5. Cavab oldu 5/2. Və bu kəsri tapın demişdik. Kəsrimiz oldu 5/2 və onluq kəsrə yazsaq 0.4. Fərq yoxdur. Yox, 0.4 yazmayacağıq da. Ükməxrəc sürətindən 3 vahid kəsikdir. Bax, cavab elə 5/2-dir. Çünki o 0.4-ü yazsaq O da eyni kəsirdir, eyni olmağına, amma 10-dan 4 nə olur? Yəni aralığında fərq 3 vahid olmur, 6 vahid olur. Ona görə cavab belə 5-dir ki, götürəcək.